Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya ve mürselin seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Ama ba'd, yani orucun fezletleri, hemşe Ramazan'ın fezletleri arasında ve bazı tövsiyeler. Orucun çoklu fezletleri var ve hemşe büyük hikmetleri var. Ve bunlardan birincisi takvanın hasıl olması. Takvanın hasıl olması. Takva hele de işin başıdır ve her bir hayır əməlini özündə əhatə edir. Necə ki Allah Teala Kur'an'da buyurur: Ya eyyuhellezine amenu kutiba aleykumus siyamu kema kutiba alellezine min qablikum leallekum tettequn. Ey iman getirenler, oruç sizden evvelkilere farz edildiği kimi size de farz edildi. Ne üçün? لَعَلَّكُمْ تَتَّقُونَ Yani لِأَجْلِ اَنْ تَتَّقُونَ Yani takvalı olmanız için. Hemşinin faydalarından, faziletlerinden اَصْيَامُ جُنَّةُ مِنَ النَّارِ Oruç, cehenneme karşı bir kalkandır. Oda karşı kalkandır ve hemşinin de şehvetlere karşı. Həmçinin fəzilətlərindən əs-siyam səbilun iləl cənnə. Cənnətə bir yoldur. Oruc cənnətə bir yoldur. Və oruc sahibi üçün şəfaətçilik edəcəkdir. Və oruc günahların kəffarəsidir. Və həmçinin və huvə səbəbun is-səadə fid-dərayn. İki diyarda həm dünyada və həmçinin ahirətdə xoşbəxtçiliyə səbəbdir. Və hədisdə keçir ki, orucluğunun iki sevinci var. Fərhətun ində fitrihi və fərhətun ində liqai rabbihi. Yəni, birinci sevinci oruc açan vaxtıdır və ikinci sevinci isə Rəbbinə qovuşan vaxtı. Əs-saimu yuvaffə əcru bi qeyr hisəb və həmçinin oruclu insanın əcri, mükafatı hesabsız veriləcəkdir. Çünki oruc özü də nədir? Səbirdir. Allah Teala səbir edənlər barəsində buyurur ki, İnnəmə yuvaffas sabirun əcrahum bi ğayri hisab. Səbir edənlərin mükafatı hesabsız veriləcəkdir. Və həmçinin oruc daha kamilliyə insanı yönəldir. Onu insanı yönətmək üçün və insanı dəyişdirmək üçün ən gözəl metoddur. Və bis-savmi ta'lul himmə və taqval iradə. Orucla insanın himməsi qalxır və iradəsi güclənir. Və oruc insanın nəfsini təmizləyir və insanın əxlaqını düzəldir. Və həmçinin əs-savm yuhaqqiqul itminan və rəha nəfsiyyə və insanda oruc rahatçılıq və nəfsi təskinlik yaradır. Xalufu fəmü s-saimi atıbu indallahi min rihil misk həmçinin fəzilətlərindən və oruçdanın ağzından gələn iy Allah qatında müşk qoxusundan daha üstündür. Əs-savmu lahu l-əsrul əkbər fi-s-sihhətil əmmə və həmçinin orucun ümumi sağlamlığa böyük təsiri vardır. Və həmçinin Ramazan ayının fəziləti barəsində Ramazan ayı da xeyir və bərəkət ayıdır və bu ayda da çoxlu fəzilətlər var və birincisi bu ay Quran ayıdır. Şəhr Ramazan əllədi unzilə fihil Quran. Bu ayda Ramazan ayında Quran nazil edilmişdir. Və həmçinin Ramazan ayı fəzilətlərindən fihi tusaffatu şeyatin. Bu ayda şeytanlar zəncirlənir. Fatuğlaq abvabu niran. Cəhənnəm qapılar bağlanır və cənnət qapıları açılır. Fihi leylatul qadr əlləti yəxayru min əlfi şəhr. Və bu ayda, Ramazan ayında Qədir gecəsi var və bu gecə min aydan daha xeyirlidir. Ənnə fihi dua müstəcəbən. Və həmçinin bu ayda qabul olunan dua vardır. Necə ki, Əhməd Rahimə Allah müsnədə əsərində keçir.
Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, لِكُلِّ مُسْلِمِنْ دَعْوَةٌ مُسْتَجَابَ يَدْعُوا بِهَا فِي رَمَضَانٍ. Her bir Müslümanın Ramazan ayında kabul olunan bir duası vardır. تُضَعْفِهِ فِيهِ الدَّرَجَاتِ. Ve bu ayda dereceler kat kat artır. Ve insanın günahları silinir. Ramazan şehrul cihad ve mu'azam futuhatil muslimin kânet fi Ramazan. Kebedir ve aynu calut ve gayriha. Ve hemşin Ramazan cihad ayıdır. Ve Müslümanların birçok fethleri Ramazan ayında olmuştur. Mâde yenbe aleyhine fi Ramazan. Ve buna göre Ramazan ayında bizim öhdemize düşen nedir? Ne etmeliyik? Birinci, istihdaru fadli hâde şâr. Yani bu ayın faziletini hatırlamalıyız. Ve bu ayın gelmesiyle sevinmeliyik. Şükrullahi Teala en yessere buluğahu ve sualehu azze ve cel en yu'ina ala siyamihi ve qiyamihi ve en yetekabbelehu. Ve hemşe Allah Teala'ya şükretmeliyik. Allah Teala bizi bu aya çaktırdığına göre ve hemşe Allah Teala istemeliyik. Allah Teala yardım etsin bu orucu tutmaya ve onun gecelerini kıyamda geçirmeye ve hemşin de Allah Teala'dan ettiğimiz emellerin kabulünü istemeliyik. Ve hemşin bu ayda öhdemize düşen hemşinin nasuh tövbe, her bir günahtan, her bir hatadan samimi tövbe etmeliyik. Ve sonra ferz namazlarını eda etmeye ve hususen de cemaatlıkla eda etmeye heris olmalı. Ve hemçinin bununla yanaşı ratibe sünnetlerde korumalıyız. Ve hemçinin duha namazı, bunu eda etmek ve mescidde kalmak namazından sonra Allah'ı zikretmek gün doğana kadar ve bununla da tam haccin ve ümrenin ecri mükafatı hasıl olur. Ve hemçinin mescidde Ramazan ayında namazdan sonra namazı gözlemek. Ramazan ayında hemçinin ümre etmek büyük fazileti vardır. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Ramazanda edilen ümre menle edilen hacca beraberdir. Ve hemçinin Kur'an'ın tilavetini çoxaltmak, çoxlu Kur'an okumak ve zikri çoxaltmak, istiğfarı, yani Allah'tan bağışlanma dilemeyi ve duanı çoxaltmak. Ve hemçinin oruç tutanlara iftar vermeye ötüşmek, iftar vermekte telesmek, ötüşmek, sedeke vermek, bütün hayır yollarını harcamak ve sivakı çoxaltmak Ramazan ayında, sivak işletmeyi, misvak işletmeyi ve Kur'an okumaktan evvel yuxudan oyananda ve ağzın iyi değişildiği zaman ve dəstəmaz zamanı ve eve girəndə. Ve hemçinin bu ayda biz daha həris olmalıyıq valideynlere yaxşılıq etmeye, qohumluq alaqalarını birleştirmeye ve uşaqların tərbiyesiyle maraqlanmak ve xesteleri ziyaret etmek ve qəbirsanlığı, qəbirleri ziyaret etmek. Əl-hərs alə qiyamilleyl ve hemçinin gece namazına durmağa həris olmalıyıq ve Allaha dəvət etmeli, Allah'ın yoluna çağırmalıyıq, yaxşını əmr edib istən çəkindirmeli ve iki şəxsin arasını düzeltmeye daha çok həris olmalıyıq. Ve hemçinin bu ayda etikaf var, eğer mümkündürse. Ve suhur yemeğini yemek ve onun suhur yemeğini geciktirmek, yani namaza yakın, sübh namazına yakın onu yemek. Ve hemçinin məğrib batan kimi, gün batan kimi fitri iftarı tələsmək. Ve yaş hurmayla, eğer yoktursa quru hurmayla, eğer bu da yoktursa suyla orucu açmak ve hemşini yemek ve içmekte israfa yol vermemek, artık danışıqdan dili korumak ve gözü artık bakıştan korumak ve hemşini de azaları harama düşmekten korumak. Ve bununla yanaşı qovulan, çetinlikdə olan kardeşlerimizi, dünyanın her yerinde olan kardeşlerimizi hatırlamak ve onlar için çoklu dua etmek ve onların ağrılarına şerik olmak ve hemşini her bir halda, her bir makama uygun olan işe, hayır işine telesmek ve bu emellerin birçoğu başka aylarda da, başka günlerde de buyurulup
Lakin Ramazan ayında daha güclü buyurulan əməllərdəndir. Çünki Ramazan ayında savab daha da artır. Və oruç tutanların bəzi yol verdiyi xatalar, bunlardan birincisi israf. Yeməkdə və içməkdə israfa yol vermək və bu da heç vaxt müsəlmana yaraşmaz və xüsusən də Ramazan ayında. Və həmçinin xatalardan Ramazan ayında çox yatmaq. Çox yatmaq, çox yatan insan çoxlu xeyri itirir. Və bəzən insanın çox yatması cəmaat namazını ötürməsinə və yaxud da namazı vaxtından gecikdirməsinə səbəb ola bilir. Və həmçinin xatalardan suhur yeməyini tez yemək. Sünnədir ki, fəcr namazına yaxın yeyəsən, amma tez yemək isə nədir? Xatalardandır. Fəbəadun nəs yuəcülü suhur fəyətəsəhhar fəy muntasafilləyin. İnsanların bəzisi suhur yeməyini, yaxud da səhur yeməyini tez yeyir gecənin ortasında. Yəni, bəzi etiqadda olur ki, daha çox, yəni, əgər gecənin ortasında yesə, ona ac qaldığı müddət daha uzun olur. Bu da xatadır. Və bəzən də tənbəlliyinə görə gecənin ortasında yeyir. Və bu xatadır və sünnəyə müxalif bir əməldir. Və həmçində səhurun bərəkətindən insanın məhrum qalmasıdır. Və həmçin xatalardan iftarı gecikdirmək. Və sünnədəndir ki, iftarı tez etmək. Və gün batan kimi, dəyiləşən kimi iftarı etmək sünnədəndir. Lakin gecikdirmək isə nədir? Xatadır, sünnəyə müxalifdir. Və həmçin xatalardan sivakı tərk etmək. Bəzi məzhəblərdə gəlir ki, gün ortadan sonra sivak işlətmək məkruhdur və buna görə bəziləri tərk edir. Ya bu düzgün deyil. Çünki yəni o iyi ağızdan gələn iyi ağızdan yox, mədədən gəlir. Həmçinin xatalardan tarkun nisə ikməm salatil fard. Və bəzuhun ilə dəxalət məl iməm və qad fətə minə salat rəqqa əv əqsər. Yəni bəzi qadınlar yəni bu xataya yol verir. Yəni imamla namaz qılarkən gecikdiyi zaman bir rəkat və yaxud da iki rəkat gecikərsə imamla birgə salam verir. Yəni o gecikdiyi hissəni tamamlamır. Yəni bu da xatadır. Ona vacibdir ki ötən hissəsini qəza etsin. Qadun nəs tatuhur qabilin fəcr. Qadun nisə. Və bəzi qadınlar fəcr namazından əvvəl təmizlənir. Lakin vaxtın azlığına görə qüsl edə bilmir. Və qüsla çatmadığına görə də o günü oruç tutmur. Yəni, bu da xatadır. Yəni, qüsul etməyə çatmasa da, yəni, orucu tutmalıdır. Fəcr doğandan sonra, yəni, qüsul edə bilər. Və həmçinin xatalardan qadınların ətirlənərək təravih namazına gəlməsi, bu da xatadır. Təfvitu salatil işə, li əcli idraki salat təravih. Və həmçinin xatalardandır ki, bəzi insanlar işə namazına gəlmir, təravih namazına gəlmək üçün. Yəni, təravih namazına gəlmək üçün işə namazını ötürür. Amma halbuki işə namazı fərzdir, təravih namazı sünnədir. Yəni, bu da yol verilən xatalardandır. Yəni, fərz namazını ötürür, cəmaatlıqla qılmağı ötürür, yəni, sünnət namazına çatmaq üçün. Və həmçinin xatalardan və bəzi oruç tutanların yəni əxlaqının pisləşməsi. Oruç tutur, lakin yenə onun əxlaqı dəyişilmir və bu da orucun hikmətinə müxalifdir. Oruc insan nəfsini təmizləyir və onun əxlaqını gözəlləşdirir. Və həmçinin bəzi insanların xatalardan Ramazan orucu ilə yəni Ramazan orucu və yaxud çoxluğuna görə özündən çıxması, bezməsi və Ramazan ayının tez qurtarmasını istəməsi və həmçinin yol verilən xatalardan insanın Ramazan ayında çoxlu qeybət eləməsi, ara qarışdırması və boş mübahisələr etməsi və həmçinin yol verilən xatalardan idaatul avqat billəhvi vəl batil. Ramazan ayında vaxtı
boş eyləncələrlə zay etməsi. İnşallah bununla kifayətlənir. Allah təala iştifa eləsin. O sənə Muhammed və aləhi və səlləm.